Salam aleykum dostlar. Bu gördüğünüz Albert Einstein qağadır. Bilirsiniz da bunun gözəl məsləhətləri zadı var. Yəni Berlində biz məhlu uşağıyıq, qonşuyuq. Deyir ki, əyinizə finka geyin yatın, yaya allanmayın, gecə və polis baskın eləyə bilər. Yəni ona görə aqsaqqalın sözünə qulaq asaq, yəni yaxçı oğlandı. Yatıb çıxıb o vaxtı Hitlerin əlindən qaçıb Amerika'ya zada da gedib. Bizi hər gün özü zorab geyməyi unutsa da, amma belə yaxçı qardaşdır. Elə deyir, hə? Tut tut tut.